Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve sellem ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Biz Salihlərin Başsız kitabında 27. bölümü devam edirik. Müəllif rahmanullah burada hədis zikr edir. Ayşə anamız radiyallahu anhadan gelen hədisdə demişti ki, Allah'ın Resulü sallallahu aleyhi ve sellem bir əməli terk ederdi. Yani onu sevdiği halda, onu əməl etmək istediği halda ki, əməl etmək istəyirdi, onu tərk edərdi. Qorxaraq ki, ona əməl edər, insanlar üçün fərz olar. Xəşiyyətən yəmələ bihindəsə, insanlar ona əməl edər, o əmələ və onlar üçün fərz olar. Hədis Buxari Müslim. Başqa rəvayətdə gəlmişdi ki, radiyallahu anhadan demişdi ki, Nəbi sallallahu aleyhi ve sellem onlara rəhmət olaraq visal orucunu qadağan eləmişdir. Onlar da demişler ki, sen oruçları iftarsız birbirinden birleştirirsen, demişti ki, ben sizin heyətinizdə deyiləm, mən gecəliyirəm, Rabbim məni yedizdirib çizdirir. Hədis Buxari Müslimdədir. Müəllif rahmanullah, yani İmam Nəvavi rahmanullah bu hədisi bu bölümdə Müslümanlara, daha doğrusu biz 28. bölümdəyik deyəsən, səhv olmasa 28. bölümdə Müslümanlara yumuşaq olmaq, onlara şəfqət göstərmək bölümündə zikr edir. Peyğəmbər sallallahu əleyhi və səlləm bir əməli etməsini sevərdi, onu tərk edərdi ki, insanlar birdən ona əməl edər və onlar üçün fərz olar. Yaxşı. Yani Peygamber sallallahu aleyhi ve sellem bir əməl etməsini sevdiği halda onu tərk edərdi. İnsanlar ona əməl edər, onlar üçün fərz olar. Mesela ona misal çəkmək, mesela Ramazanda etdiği bir əməli tərk eləməsi. Peygamber sallallahu aleyhi ve sellem bir gün, bir gecə namaz qılır. İnsanlar, sahabelerden olan bir toplum onu bilirlər. Peygamber sallallahu aleyhi ve sellemin yanına gəlib cəm olub, onunla namaz qılırlar. Ramazanın ikinci günde gene cemaat şeklinde kılır. Say daha da çoxalır. Üçüncü gecesinde insanlar daha çok gelir. Peygamber sallallahu aleyhi ve sellem meclisi terk edir. Ve deyir ki, əmmə ba'd. Ama sonra فَإِنَّهُ لَمْ يَخْفَ عَلَى مَكَانِكُمْ. Yani sizin mekanınız gizli değil. Yani mecara minhum minel içtima, yani ki siz toplanmağınız adınız, yani bu şey yani gizli değil yani. Lakin ben korkuram ki size fərz olar ve siz aciz olarsınız o əməl etməkdən. Velakinni kerihtu en tufrad aleykum ve ta'cazun anha. Hadis Buxari Müslim'dedir. Yani ben niye siz davamiyetli olarak çıxmadım, bir gün çıxdım, iki gün, üçüncü günde çıxdım, getdim, qorxdum ki birdən fərz olar, siz onu bacarmazsınız. Yani bu cemaatla qılınan bu qiyamı tərk eləməsi qorxaraq ki, ümmət üçün birdən fərz olar. Bu ondan olan bir şəfqət idi. Ümmətin olan şəfqət idi ki, deyərdi ki, ləulə ən əşuqqa alə ümməti ləfəaltu kədə və kədə. Əgər ümmətim üçün çətin olmasaydı, belə edərdim, belə deyərdi. Və yaxud da deyərdi ki, belə əmr edərdim, onlar üçün çətin olmasaydı. Məsəl üçün, hədisdə gəlir ki, Buxari Müslimdə olan hədisdə ki, Əbu Hüreyrədən gələn hədisdə, əgər ümmətim üçün çətin olmasaydı, hər namazda onlara misvaqı əmr edərdim. Yəni, misvaqdan istifadə eləməyə əmr edərdim. Həmçinin buna oxşar başqa bir hədis də o mənada ki, əmr etməsi barəsində Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni əmr etməməsi bir şeyi bir gün işə namazını geyişdirir, hətta gecənin çox səsi gedir. Gecənin çox səsi gedir və deyir ki, bu onun vaxtıdır. İnnəhu ləvaqtuhə. Yəni indi həmin vaxt işan vaxtıdır. Yəni ən axırıncı vaxtına kimi geyişdirir. Sonra deyir ki, əgər ümmətimə çətin olmasaydı, yəni bu sözü deyir Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni ümmətimə çətin olmasaydı, həmin vaxta kimi yəni onu uzadardı yəni. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm o əməli niyə tərk edir? Həm də o əməli əmr eləmir ki, o vaxta kimi gətirin, uzadın, demir. Qorxardı ki, ümmətinə çətin olur. Amma sən özün tək qılası olsan namaz və yaxud da bir yerdə
Kətdə rayonunda sayınız müəyyən saydadır, hamınız bir-birinizi bilirsiniz, tanıyırsınız, uzada bilirsiniz, uzadın. Bəzi qardaşlar var ki, bəzi yerlərdə bunu elə bilirlər. Yəni. Əslində işəni uzatmaq vaxtını, lap axır vaxtına kimi aparıb satmaq öz üstündə bilməlidir. Yaxşı. Və həmçinin Ayşə anamızdan, radiyallahu anhadan gələn hədisdə, qabaqda keçən hədis, vüsal orucunu onlara qadağan eləməsi olmuşdu. Ondan olan bir rəhmət idi ki, həmin sahabələrə qadağan eləmişdi. Sahabələrə onu qadağan edir. Yəni, insan 2 gün və yaxud da çox iftarsız orucu birləşdirir bir-birinə, iftar eləmər. Amma sahur edir. İftar eləmir, sahur edir. Yəni, bir gecəni tutur, yəni, yasumul leyl və nahar. Yevmin əv əksər. Əv sələt əv əksər. Hətta səhər də yemir. Peyğəmbər s.ə.v bunu qadağan edir onlara. Lakin sahabələr, onlar başa düşürlər ki, Peyğəmbər s.ə.v-in qadağası ondan olan bir rəhmətdir onlara. Yəni, əmələ nifrət kimi yox, kərahiyyət kimi yox. Belə başa düşürlər sahabələr. Belə başa düşəndə nə edirlər? Başlar belə oruç tutmağa. Başlar oruç tutmağa, hətta Şavval ayı gəlir. Peyğəmbər s.ə.v deyir ki, لَوْ تَأَخَّرَ الْهِلَالُ لَزِدْتُكُمْ. Yəni, hilal geciksəydi artırardım sizin üçün. Yəni, siz bu formada qalardınız. Yəni, onlara bunu inkar olaraq deyir, cəza olaraq deyir. Yəni, siz bunu edirsiniz, cəza olaraq ki, onlara cəza kəsərək, yəni. Hətta onlar aclığın ağrısını bilsinlər, susuzluğun, aclığın ağrısını bilsinlər deyə. Ki, bu özlərini bu oruçdan saxlasınlar. Yəni, misal orucu əslində tutur insan 1 gün, 2 gün, 3 gün və yaxud da bir neçə qədər belə sadəcə sahur edir, amma iftar eləmir bu formada. Və yaxud da ki, sahur da eləmir. Sahur da eləmir, bir neçə gün aç qalır bu formada, yəni. 2 gün, 3 gün və yaxud da çox var. Peyğəmbər s.ə.v ondan şəfqət olaraq, rəhmət olaraq bunlara qadağan edir. Yaxşı. Mühim odur ki, onlara rəhmət olaraq bu vüsal orucunu, vüsal sözü birləşdirmək deməkdir də bir şey. Ac olur, sonra genə ac olur, genə ac olur, birləşdirir, yəni iftar eləmədən, yəni. Qadağan edir onlara, deyir ki, onlar da deyirlər ki, sən, ey Allah Resulü, sən neyinsən, birləşdirirsən də bu formada, biz də sənə tabi oluruq bunda. Deyir ki, mən sizin heyətinizdə deyiləm, məni Rəbbim yedizdirir, çizdirir. Yəni, Peyğəmbər s.ə.v ümməti kimi deyil, bəl huvə yebitu ində Rabbihi yut'imuhu və yisqihi. Yəni, Rəbbi yanında olur, onu yedizdirir, çizdirir. Bunun mənası nədir? Mənası odur ki, Peyğəmbər s.ə.v gecə namazına durur, Allah subhanahu ta'ala ilə tək qalır, onu zikr eləməklə tək qalır, o mənada. Yəni, yebitu ində Rabbihi, Rəbbi yanında gecəliyir, qalır, yəni gecə namazlarına durur. Rəbbi ilə ünsiyyətdə olur, zikr edir, onun kəlamını oxuyur. Bundan başqa zikirlər, dualar, ibadətlər edir. O, insanı yeməkdən və içməkdən nə edir? Unutturur, yeməyi, içməyi insana unutturur. Yəni, insan bir şeylə məşğul olanda həqiqi mənada yeməyi, içməyi unudur. Yəni, məşğul olan insanlar yeməyi, içməyi unudurlar. Xüsusən də sevib razı qaldığı bir şeydirsə o. İnsanın sevib razı qaldığı bir şeydirsə də. Necə ki, şair deyir ki, bir qadın öz sevgilisi barəsində olan sözünü şair deyir ki, ləhə hədithun min zikrəkə təşğaluhəm. Yəni, qadın üçünün danışıqlar vardır ki, səni zikr eləmək üçün onu məşğul eləsin. Ani şərabi və tulhihə ani zədi. Yəni, yeməkdən də, içməkdən də onun indi məşğul edir. Yəni, bir qadın oturur, bu kişi barəsində, sevdiği kişi barəsində danışır və o qədər onun barəsində danışır ki, yeməyi, içməyi də unudur. Yəni, bu şiddətli şəkildə aşıq olan bir kəsdir. Yəni, bu həqiqətən baş vermiş bir şey. Yəni, belə şey baş verir, olur belə. Hətta insan deyir, görsən ki, şiddətli bir şeylə məşğuldur, bir işlə məşğuldur, həmin iş onu yeməkdən, içməkdən, məsəl üçün, ayırır. Məsəl üçün, elm tələbəsi, misal çəkmək olar ki, elmlə o qədər məşğul olur, o qədər elmin dərinliklərinə girir ki, bir də görsən, girir kitabxanaya, səhərdən axşama kimi kitab oxuyur, yemək içməyi unudur.
Şaban Rahmanullah girərdi 13 saat kitabxanada oturardı. Ola bilsin cibindən nəsə belə çörək qırıntısı, mırıntısı, bir toz kimi olub. Cibindən çıxardı, ağzına atardı da, belə ola bilsin. Beləncə namazdan namaza düşərdi. Girərdi, yəni kitabxanaya saatlarla qalardı orada. Yəni səhərlə axşamın insan həqiqətən bir yerə gəlir, onu da bilmirsən səhərdir, bilmirsən axşamdır, yəni qarışdırır yəni. Hətta yuxusunu belə insan unudur yəni. Bu nədir? Elm tələbəsi, düzdürmü? Həmçinin dünyanı tələb edən kəs. Dünyanı tələb edən insan da, o da doymur. Yəni o dünyanın içinə girir, doymur o dünyadan. Yəni ola bilsin ki, kitabxanasında qalır, hesablar aparır, yemək içməyi unudur. O qədər kitab hesab aparır ki, yemək içməyi unudur insan. Bir gün bir dənə qissə var, deyir, danışılır ki, bir kişi vardı, bir kişi öz hesabatını aparır, kitab dəftəri, malının zadın hesabatını aparır, şey deyir. Bunda həyat yoldaşı olur, həmin kişi də həyat yoldaşı. Bunda bir qonşusu olur, qonşusu kasıb olur, o da evli olur. Kasıb olur, amma o da evli olur. Bunlar baxırlar ki, bu kasıb qonşu öz həyat yoldaşından çox gözəl müamilə edir, çox gözəl yaxşıyır. Bunu hiss edirlər. Bu şeyi görürlər. Bu varlığının arvadı qısqanır. Varlığın arvadı qısqanır. Yəni mənim ərim imkan var, amma bütün günü kitab dəftərdə hesabladır ki, yəni bu filan şey belə gəldi, filan şey belə getdi. Ancaq dünyanın içindədir. Bunu qısqananda baxır ki, əri də qəflətdədir. Gedir ərinə deyir ki, qonşumuza bax, gör necə həyat yoldaşından yaxşı davranır, yaxşı yaşayırlar da. Əhlinlə təsəlli tapır bir-birlərindən, belə deyək. Həmin varlı kişi çox dərraşağı olur da, belə ayılır. Gedir o fəqir kişinin yanına, ona deyir ki, sən deyir, kasıbsan, fəqirsən. Sən fəqir bir kişisən deyir. Sənin mala ehtiyacın var, pula ehtiyacın var deyir. Mən sənə mal verəcəm, sən ondan ticarət elə. Və həmin kəsə mal verir, həmin kəsə girir ticarət edir. Kasıb da pulu yoxdur. Həmin kəsə mal verir, pul verir ki, git ticarət eləyəcək. Bu da başlayır ticarət eləməyə. Həmin fəqir ticarət elədiyi vaxtdan o qədər məşğul olur ki, öz əhlini unudur. Yəni öz əhlindən vaxt tapır ki, gözlər rəftar eləsin və çevrilir, həmin kəs kim olur? Bir tacir. Yəni ki, başı qarışır mala mülkə, öz həyat yoldaşından eylənmir, qabaqki kimi müamilələr eləyə bilmir. Demək, bəzi hallarda insanlara kasıbçılıq yarı sərf edir. Dünya gələndə onu öz əhlindən uzaqlaşdırır. Yəni, barlı nə edir ki, baxır, eləsən, yaxşı, göz pul digəsən də mənə kimi gir dünyanın içinə. Bu dünyanı tələb edən insanlar, buradan hasil olan nədir? Hasil olan odur ki, İnsan sevdiği bir şeyle məşğul olduqda hər şey onu unutturur. Subhanallah. Bunun üçün də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən Rəbbim yanında gecəliyirəm, məni yedizdirir, sizdirir, sizin heyətinizdə deyiləm. Bu o kimi deyil ki, bəzi görsən ki, elm əhli var ki, iddia edirlər ki, buradakı yemək, içməkdə olan qəz, yəni cənnətdən yedizdirilir, sizdirilir. Bu səhih deyil. Əgər buradakı yemək, içmək hissi olsaydı, həqiqi mənada, Peyğəmbər sallallahu əleyhi və səlləm birləşdirməzdi. Ləm yakun vasılan, yəni birləşdirməz. Onda hani birləşdirmək dedikdə bu az zahirdə az da bu hissi deyil demək. Buradakı yeyişmək hissi deyil. Buradakı yemək içməkdə olan qəsd, yəni Allah'a zikir eləməsi, qəlbi, dili, bədən üzvləri onunla məşğul olduğu üçün bu nə edir? Bu yeməyi, içməyi məsələsi onudur. Peyğəmbər sallallahu əleyhi və səlləm. Allah'ın salamı və salavatı Peyğəmbərə və onun əhl-i beytinə və sahabələrinin üzərinə olsun və qiyamətə kimi onlara gözəl şəkildə tabi olan kəslərin üzərinə olsun. Gələn səfər davam edərik inşallah.